Azərbaycanda səfərdə olan Belarus Ədliyyə Nazirinin birinci müavini Natalya Filipovanın başçılıq etdiyi nümayəndə heyəti Asan Xidmətdə və Ədliyyə Nazirliyində görüş keçirilib. Nümayəndə heyətinə Asan Xidmət və Dost Mərkəzlərinin fəaliyyəti barədə məlumat verilib. Ədliyyə Nazirliyində təşkil olunan görüşdə isə həyata keçirilən islahatlar və innovasiyalardan danışılıb, təcrübə mübadiləsinin hər iki tərəf üçün xüsusi əhəmiyyəti qeyd olunub. Впечатления положительных только от вашей деятельности, от ваших трудов. Электрон хидмətlərin tətbiqində Azərbaycan mühüm nailiyyətlər əldə edib və Nazirlik tərəfindən görülən işlər rəqəmsal innovasiyaların geniş tətbiqi heyran edicidir. Əlaqələrimizin müxtəlif, o cümlədən qanunvericilik, notariat sahələrdə dərinləşdirilməsi üçün geniş imkanlar var. Qarşılıqlı fəaliyyətin inkişafında maraqlıyıq.